digər bir maraqlı mövzumuz da rezus mənfi hamilələrin aparılmasıdır. Rezus mənfi qanla olan xanımlarda hamiləliyin olması, bu hamiləliyin daşınması, övladının hansı yollarla dünyaya gətirilməsi çox maraq doğuran mövzulardan biridir. Belə ki, əhalinin, yer üzərindəki əhalinin 20-35%-ə qədərində rezus mənfi qanla olan hallara rast gəlinir. Bu problem hamiləlik dönəmində müəyyən fəsadlara yol açdığı üçün əksər insanlar bunu ədəbiyyatdan və yaxud internetdən məlumatlanaraq bəzi bir sıra hətta ailə sorunlarına gedib çıxa biləcək qədər problemlərlə üzləşirlər. Belə ki, ailə qurmaqda olan cütlüklər eşidəndə ki, qızda qan mənfidir, qorxuya düşürlər və yaxud oğlanda qan mənfidir, qorxuya düşürlər. Onu da qeyd edim ki, kişilərin rezus mənfi olmağı nə hamiləliyin gedişinə, nə uşaqda bir problemin olmağına səbəb olmur. Qadınlarda rezus mənfi olanda və kişi rezus müsbət olduqda belə xanımların hamiləliyi bəzən müəyyən fəsadlarla rastlana bilir. Belə ki, belə xanımlarda rezus izoimmunizasiya deyilən bir problem yarana bilir. Belə xanımlarda hamiləlik dönəmində dölün hemolitik xəstəliyi, dölün hidropsi deyilən bir sıra fəsadlarla üzləşmə halları rast gəlinə bilər. Bəzən hətta təkrarlanan düşüklər də belə xanımlarda müşahidə edilir. Bu halların qarşısını almaq üçün təbii ki, biz ilk müraciət edən hamilələrimizdə ilk 3 aylığa qədər qanın rezus mənsubiyyətinin mənfi olduğunu bildikdə rezus anticisimlərin təyini deyilən bir müayinə üsulunu aparırıq. Əgər rezus anticisimlər təyin olunmayıbsa qanda, burada yəni qorxulu bir şey yoxdur və hamiləliyin 27-28 həftəsində müayinəni təkrarlayırıq. Yenə də rezus anticisimlər təyin edilmirsə, immunizasiya deyilən bir üsul tətbiq olunmalıdır. Yəni belə insanlara, belə xanımlara, hamilələrimizə roqam deyilən bir maddə, dərman maddəsini yeritməklə baş verə biləcək doğuşa yaxın ağırlaşmaların, problemlərin profilaktikasını aparırıq. Rezus izoimmunizasiyadakı problemin vaxtında hamiləlik dönəmində qarşısı alındıqda növbəti hamiləliklərdə fəsadlarla üzləşmirik. Belə ki, rezusla doğuş olduqdan sonra da 72 saat ərzində əgər uşaq rezus mənfidirsə, izoimmunizasiya rəqam vurulması, izoimmunizasiyanın profilaktikasına aparılması,